Salam dostlar, hoş gördük sizleri gözəl bir gündə. Xırdalanda tam mərkəzdə, gözəl bir ərazidə 2 otaqlı 40 kvadrat metr sahəsi olan tam təmirli mənzil çəkib təqdim edəcəm. Bura giriş qapısıdır. Belə bir giriş qapısı var. Qazı su işığı hər biri daimidir. Və girişdə düz qapı yataq otağı, sağ qapı zal studiya, sol isə sanitar qovşağıdır. Belə bir hol hissəsi mövcuddur evimizin. Evimizin xırda para işləri qalıb, ya çox cüzü. Yəni, işləri qalıb, onlar da görülüb tam təmirli təhvil veriləcək. Burası sanitar qovşağıdır. Burada evin zal studiyası. Mən deyim, burada mətbəx yıxılır, zal studiya formasında. Belə bir xırda materiallar da götürüləcək. Evin materiallar qalıb xırda para. Onlar hamısı götürüləcək. Üzürlü sayın, bax, gecə vaxtıdır. Biraz keyfiyyətsiz düşə bilər videomuz, çəkilişimiz. Burası isə yataq otağıdır. Yataq otağından da birbaşa eyvana çıxışı var. Bir daha qeyd edeyim. Mənzilin yerləşmə yeri Kristal Abşeron yaşayış kompleksinin yanındadır. Və gördüyünüzdə Kristal Abşeron yaşayış kompleksidir. Qazı su işığı hər biri daimidir. Bir də bir də eyvan var. Ev bundan ibarətdir dostlar. Əlaqə saxlayın, sağ olun, salamat qalın.